Salam, hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyevdir. Əli bəylə mütəmadi olaraq ölkə gündəmini müzakirə edirik. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olun və bildiriş butonunu açın. Əli bəy, xoş gördük. Xoş günümüzə gəlir, təşəkkür. Lap yaxşı, şükür. Hər şey qaydasındadır. Yaxşı olun. Əlbə, ilk sualım dünya siyasəti ilə bağlıdır. Belə ki, İran və ABŞ arasında qarşı durma yaşanır və bu bütün dünyada müzakirə olunur, xüsusilə Azərbaycanda. Çünki Qasid Süleymaninin öldürülməsi sosial şəbəkələrdə geniş müzakirə oldu. Ümumiyyətlə, belə demək olarmı, dünya müharibəyə hazırlaşırmı? Əslində, müharibə var, qaynar fazaya keçib-keçməməsi ilə bağlı sual ola bilər. Mən düşünmürəm ki, bu müharibə qaynar fazaya keçəcək. Əslində, qaynar fazasını da müşahidə edirik. Üç ilə yaxın müddətdir ki, Suriyada İran, Rusiya, Türkiyə qoşunları həmin müharibəni aparırlar. Həmin müharibənin əlamətləri Yəməndə duyulur. İran iştirak etməsə də Liviyada da müharibənin qaynar fazası gedir. Orada Rusiya və Türkiyə iştirakçıdır. Dünya yeni düzənə keçid almalıdır. Yəni, tək qütblü dünyanın olması ilə dünyanın çox qütblü mövcudluğu arasında çox ciddi mübarizə var. Əslində, Süleymanın də qətlə yetirilməsi bu dünya düzəninin yeni keyfiyyətdə ortaya çıxmasının qarşısını almaq üçün həyata keçirilən aksiya idi. Ümumiyyətcə, Trump dönəmi Amerika Birləşmiş Ştatları dünyaya bir yeniliyi gətirib, Amerika Birləşmiş Ştatlarının hegemonluğu müşahidə edilir, xüsusən iqtisadi sferada. Dünyanın ikinci iqtisadiyyatı olan Çin bugün səhv etməmsə qərar qəbul edib. Bu sanksiyalar müharibəsinin gedişində 2 ilə yaxındır ki, bu iki nəhəng dövlət arasında qarşı durma var idi. Artıq Çin Amerika Birləşmiş Ştatlarının kənd təsərrüfatı məhsullarının Çinə idxalına razılıq verib. Brexit davam edir. Brexit həll olunacaq. Bu da deməkdir ki, Böyük Britaniya Amerika Birləşmiş Ştatları tandemi güclənir. Əslində bu Anglo-Saks İttifaqının dünyadakı gücünün artırılmasına xidmət edir. Dünya çox keşməkeşli mərhələ yaşayır, çox gərgin mərhələ yaşayır. İndi hal-hazırda Avropa Birliyində İranın nüvə silahı ilə bağlı çox ciddi məsləhətləşmələr var. Bildiyiniz kimi, yenə də Amerika Birləşmiş Ştatları və Böyük Britaniya İrandan yeni nüvə razılaşmasının əldə olunması üçün təkliflər irəli sürüblər və əvvəlki sazişdən Amerika Birləşmiş Ştatları çıxıb. Həmin o sazişin 6 tərəfindən Avropa Birliyinə aid olan Almanya və Fransa yeni sazişin hazırlanması üçün İranı dilə tutmağa çalışır, razılaşdırmağa çalışır. İran da bir mənalı mövqe tutur və burada Avropa Birliyinin vasitəçiliyi nə çox böyük ehtiyac var ki, bir uzlaşma mövqələrinin nöqtələri tapılsın. Yəni, həm bu adını çəkdiyim yeni düzəndə iştirakçı olmaq istəyən dövlətlərdən İran, Rusiya və Türkiyə bilavasitə Azərbaycanla həmsərhəd dövlətlərdir, bölgə dövlətləridir. Geniş ticari əlaqələrimiz var, geniş tarixi və insani bağlantılarımız var. Və bu gərginlik Azərbaycanı dünyadakı proseslərdən kənarda saxlaya bilməz. Bilirsiniz ki, dünənlərdə çox qeyri-ordinar bir hadisə baş verib. Rusiyada yeni siyasi mərhələyə keçid prosesi rəsmən başladı. Hökumətin istefaya göndərilməsi, yeni baş nazir statusunun keçmiş vergi nazirinə həvalə edilməsi, Vladimir Putinin federal şuraya müraciəti və orada yeni dönəmdə parlamentin funksiyalarını yüksəldirməsi, o cümlədən baş naziri, nazirlərin təqdimatı deyil, təsdiq olunması prosedurlarının
bərpa olunması və parlamentin nüfuzunun artırılması kimi təkliflər irəli sürüldü və çox güman ki, Rusiya referenduma gedəcək və referendumda yeni keyfiyyətdə Rusiya parlamentinə şahidlik edəcək və çox güman ki, burada prezidentin də səlahiyyətlərində məhdudlaşmalar olacaq. Mən hesab edirəm ki, Putin yeni mərhələnin hüquqi bazasını hazırlayır. Konkret hələ söyləmək olmur necə baş verəcək bu. Belarusla ehtimal edilən ittifak dövlətinin yaradılmasında yaranmış problem çox güman ki, Putini bu addım atmağa sövq edib. Ekspertlər belə mülahizə sürürdülər ki, Belarusla ittifak müqaviləsi yarandıqdan sonra Konstitusiyada yeni şərait yaranır Putin üçün hakimiyyəti davam etdirmək, yəni artıq ittifak dövlətinin rəhbəri kimi davam edə bilər fəaliyyətini. Ancaq görkür, orada münasibətlər dalana dirəndiyindən yeni, artıq heç kəsdən asılı olmayan Rusiya daxili proseslərin başlanmasını start verilib. Əslində, Azərbaycan da yeni mərhələyə keçid təşəbbüsünün içərisindədir. Necə olacaq, hələ söyləmək çətindir. Ancaq bunu parlament seçkilərindən sonra fikir kimi təsdiq etmək olacaq. Hələlik bu barədə bir söz danışmaq olmur. Çünki Azərbaycan əslində dünyada və bölgədə gedən proseslərdən kənarda qala bilməyəcək. Və xüsusən onu nəzərə alsaq ki, Azərbaycan Rusiyadan çox siyasi baxımdan asılı dövlətdir. Hakimiyyəti mən nəzərdə tuturam. Hakimiyyətin idarəçiliyi səbəbindən. Mən istisna etmirəm ki, Azərbaycanda da biz hansısa başladılmış bir sıra dəyişikliklərə şahid deyilicik. Bu dəyişikliklər nəyə gətirib çıxaracaq fikir söyləmək olmur, çünki dəyişikliklərin özünün konturlarını və xarakterini müəyyən etmək olmur. Yəqin ki, bir qədər müddətdən sonra buna da fikir mülahizə bildirmək olacaq. Ərbəy, prezident yanında iqtisadi müşavirə keçirildi və prezidentin dili ilə desək, Sami Şərifov və Elman Rüstəmov leksiya söylədi. Ümumiyyətlə, bu müşavirəyə sizin münasibətiniz? Mən əvvəla müşavirənin detallarına keçməmişdən qabaq, müşavirənin özünün açıq müzakirə şəraitində keçməsinə qiymət vermək istəyirəm. Artıq ikinci iqtisadi blokla keçirilən müşavirədir. Bu vaxta qədər keçirilən müşavirələr hamısı quru, hesabat xarakteri canlı olmadan həyata keçirilirdi və orada bütün nazirlər iştirak edirdi. Prezident Əliyev artıq ikinci dəfədir ki, prezident aparatında deyil, qeyri-rəsmi məkanda belə bir müşavirə keçirir və müşavirəyə baş nazir, onun müavinləri, prezidentin öz müşavirləri və iqtisadi bloka aid olan nazirlər qatılırlar. Müşavirənin qeyri-rəsmi məkanda keçirilməsi diqqət çəkəndir. Çünki prezident dövlətin təmsilçisidir, onun iqamətgahı prezident aparatıdır, onun keçirdiyi tədbirlər, dövlətin adına olan tədbirlər mütləq o məkanda keçirilməlidir. Amma ikinci dəfədir ki, biz Portbakuda keçirilən tədbirə şahid deyirik. Bu, diqqət çəkəndir və yeni dönəmin xarakteristikasından biridir. Açıq etiraf eləmək lazımdır ki, əvvəlki müşavirələrdən daha canlı müşavirəyə şahid deyirik. Düzdür, indi o müşavirənin özünün detallarını diqqətə çəkmək olar, onlar barədə danışmaq olar. Ancaq hər halda əvvəlki müşavirələrdən fərqli, işgüzar, daha dinamik təəssürat bağışlayır. Düzdür, indi müşavirələri ideal adlandırma olmaz, çünki açıq görsənir ki, Prezident Əliyevin komandası situasiyaya nəzarət etmir. Yenə də detallarını keçməmişdən qabaq onu demək istəyirəm ki, ümumi olaraq, hər ki şəxs, adını çəkdiyiniz şəxs, hətta orada Sahil Babayevində verdiyi məlumatlar inandırıcı deyil. İndi o barədə mən məlumat verəcəyəm. Açıq görsənir ki, prezidentin ətrafında olan komanda situasiyaya nəzarət etmir. Yəni, çox dar sahələri idarə edən, çox dar çərçivədə məlumatlara malik olan nazirlər bilavasitə kuras etdikləri sahələrdən məlumatsızdırlar. Misal üçün, kifayət qədər təcrübəli 20 ildən artıq, nə 20 il, mən sizə dəqiq deyim, 92, 28 il Milli Bankın rəhbəri olmuş bir şəxs, Elmar Rüstəmov,
üç əsas kateqoriya məlumatlara malik olmalıdır. Bu, Milli Bankın ehtiyatları, aktivləri, verdiyi kreditlər. Bunlar barədə məlumat verə bilmir. Azərbaycanda depozitlərin manat və dollarla olan nisbətini birbaşa deyə bilmir. Və yaxud da ki, büdcə qanunu hazırlamış Maliyyə Naziri bu il, cari ildə, 20-ci ildə artıq, dövlət borclarının ödənilməsi üçün ayrılan vəsaiti 1 milyard 700 milyon dedi. Amma büdcədə nəzərdə tutulan məbləğ 1 milyard 828 milyondur. 128 milyon səhv rəqəm dedi. İndi ola bilər o 1 milyard 700 milyon rəqəmi, 1 milyard 700 milyon rəqəmi xarici borcun ödənilməsidir. Təəssüf ki, biz onu Samir müəllimin dilindən eşitmədik. Ümumiyyətcə 1 milyard 700 milyon dedi. Deyim ki, xarici borcdan, dövlət borclarının ödənilməsi üçün cari ilin büdcəsində 1 milyard 828 milyon vəsait nəzərdə tutulub. Amma Samir Məmur da 1 milyard 700 milyon dedi. Yəni, bütün bu hadisələr göstərir ki, və yaxud da ki, elə Sahil Babayevin özü, indi mənə bu arada məlumat verəcəm, bu illəri bu onun kurası elədiyi sahədə istəyir dost xidmətində, istəyir ünvanlı sosial yardımın ayrılmasında, istəyir təqaüdlərin müəyyən edilməsində yeni tətbiqatları var. O tətbiqatlardan danışmadı, üstündən keçdi. Mən indi bu barədə cəmiyyətə məlumat verəcəm bu günləri. Yəni, açıq-aşkar görsənir ki, Azərbaycan hakimiyyəti bütövlükdə, idarəçi komanda situasiyaya nəzarət etmir. Açıq görsənir ki, nazirlər öz sahələri barədə dəqiq məlumat verə bilmirlər. Düzdür, hamısının dilindən düşmür ki, cənab prezidentin göstərişləri sizin göstərişləriniz nəticəsində, sizin qayğınız nəticəsində, sizin addımlarınız nəticəsində. Bəs sual olunur ki, bu nazirlər özləri nə fəaliyyətlə məşğuldur? Əgər hər işin tapşırığını prezident verirsə, əgər hər işin göstərişini, istiqamətini, detallarını belə prezident müəyyən edirsə, onda siz nə işlə məşğulsunuz? Siz kargüzarçısınız, siz həmin sahənin katibisiniz. Mən bunlar əslində, bu məsələ dilin için iki başı var burada. Zahirən bunlar göstərirlər, mütiliklərini nümayiş elətdirirlər, tabiçilik dərəcəsini nümayiş elətdirirlər. Sanki ölkədə hər şey prezidentin adı ilə bağlıdır, prezident eləyir və ölkədə məmurlar, hətta bu ranglı məmurlar belə heç nə həll eləmirlər. Yəni, prezident o qədər nəhəngdir ki, onun nəhəngliyinin altını cızırlar ictimai qaydada. Amma bu məsələnin ikinci tərəfi də var. Axı, bu uğursuzluqların hamısı prezidentə yazılır. Əgər bir halda ki, bu hadisələr haqqında məlumatı, tapşırığı, göstərişi hər detalı prezident müəyyən edirsə, iqtisadi uğursuzluğu göz önündədir. Deməli, belə çıxır ki, bu iqtisadi uğursuzluqların müəllifi prezidentdir. Bunlar prezidenti zərb altında qoyurlar. Bu sözün deyilişinin iki başı var. Yəni, Azərbaycan iqtisadiyyatının, ixracatının 92%-nin neftdən asılı olmasının belə çıxır ki, müəllifi Azərbaycan Respublikasının prezidentidir. Və yaxud da ki, indi, bu neft fondunun, neft gəlirlərinin, neft pullarımızın düzgün, effektiv idarə olunmamasının müəllifi prezident Əliyevdir. Azərbaycanda qeyri-neft sektorunun inkişaf eləməməsinin müəllifi prezident Əliyevdir. Çünki bu nazirlər özlərini ilə aparırlar ki, sanki bunların boyunda bir məsuliyyət yoxdur. Özünə aid olan rəqəmi bilmir. Mən demirəm, prezidentin məsuliyyət payı var bütün bu baş verənlərdə. Amma nazirlər bunu bu cür təqdim eləməklə özlərini məsuliyyətdən azad eləyirlər. Gələcək üçün bir zəmin hazırlayırlar ki, hə, bizə bu prezident deyirdi, biz də bunu belə eləyirdik. Mən də bu, gəlirəm o siz deyən məsələyə, Samir müəllimin mühazirə söyləmə məsələsinə. Samir müəllim Şərifov, bilirsiniz ki, Azərbaycan Respublikasının Maliyyə Naziridir uzun illərdir. Samir Şərifov əslində orada düz danışmaq istəyirdi. Çünki prezident onunla dövlət borcları haqqında sual verdi və onun ümumdaxili məhsula nisbətdə faizinin nə olmasını soruşdu. Samir müəllim məsələnin birinci hissəsini dedi. Yəni, Azərbaycanın dövlət borcu həqiqətən də onun dediyi kimi 15 milyard 164 milyon manatdır bugünə. Dollar ekvivalentdə bu məbləğ 8 milyard 920 milyon dollardır. Ümumi daxili məhsulun içində isə bu pay 2019-cu üçün 19%-dir.
Mən birinci cədvəldə bu məsələni gətirmişəm və illər üzrə buradakı diaqramda görsənir ki, illər üzrə bizim dövlət adına götürdüyümüz borc nə həcmdə olub, həm dollar ekvivalentində, həm manat ekvivalentində və ümumdaxili məhsulun həcminə nisbətdə faizlə miqyası göstərilib. Bu birinci cədvəlimizdir. Bunu tamaşaçılarımıza nümayiş etdirərsiniz. Amma orada mən belə duydum ki, Samir müəllim təkcə dövlət borcunu dövlətin adına götürülən borc kimi düzgün olaraq əlavə hissəsini demək istəyirdi. Mən dəfələrlə demişəm və yenə də təkrar edirəm ki, Azərbaycan Respublikasının bugünkü borcu dövlət adına həqiqətən də burada göstərildiyi kimi 15 milyard 164 milyon manatdır. Amma dövlət borcu təkcə dövlətin götürdüyü borc deyil, həm də dövlətin zəmanəti ilə dövlət şirkətlərinin götürdüyü borclar da dövlət borcuna aid edilir. Burada isə vəziyyət çox acınacaqlıdır və mənim hesablamalarıma görə, məndə olan məlumata görə, dövlət zəmanətli öhdəliklər 26 milyard 600 milyon manatdır bugünə. Dollar ekvivalentində bu borc 15,6 milyard dollardır. İkinci cədvəldən açıq görsənir ki, mən bu cədvəli tamaşaçılarımıza nümayiş etdirəm, siz də göstərərsiniz verişdə. Burada açıq görsənir bu cədvəldən ki, diaqram formasına tətbiq olunmuş cədvəldən, SOCAR-ın borcu manat ekvivalentində 15 milyard 300 milyondur. Yəni 26 milyard 600 milyon dövlət şirkətlərinin götürdüyü borc da dövlət borclarına aid edilir və burada yalnız SOCAR-ın götürdüyü borc Azərbaycan dövlətinin götürdüyü borcun yanındadır. 15 milyard 164 milyon dövlətin götürdüyü borcdur. 15 milyard 300 milyon SOCAR-ın götürdüyü borcdur. Yəni dövlətin borcundan artıqdır SOCAR-ın götürdüyü borc. Rövnəq Abdullayevin götürdüyü borc bax 15 milyard 300 milyondur. Sami Şərifov onu demək istəyirdi. Prezident ona görə ağzının üstündən vurdu ki, sən burada mühazirə oxuma. Mən o məsələləri səndən soruşmuram. Digər borc liderlərindən Azərsudur. 6 milyard 385 milyon borcu var Azərsudun manatla. Bu götürülmüş, xaricdən götürülmüş borcdur. Bu çox güman ki, valyuta ekvivalentində götürülüb və Azərbaycan dövləti bu borcu qaytarmalıdır. Çünki nəyə görə? İndi dövlət, hökumət deyə bilər ki, biz bu borcu götürməmişik, buna görə şirkətlər məsuliyyət daşıyır. Amma biz Beynəlxalq Bank nümunəsindən bilirik ki, Beynəlxalq Bank müflis olandan sonra Azərbaycan dövləti onun götürdüyü öhdəlikləri, dövlət adına götürdüyü mali öhdəliklərini icra etməyə başladı. 3 milyard dollar vəsait Azərbaycan hökuməti ödədi bizim Beynəlxalq Bankın əvəzinə. Bu şirkətlər də sabah bankrot elan edilsə, müflis elan edilsə, bu borcları Azərbaycan dövləti ödəməlidir. Çünki Azərbaycan dövləti bu borcların götürülməyinə zamin durub. Ona görə Sami Şərifov burada haqlıdır. Üçüncü yerdə bu lideri Azərenerji aparır. 2 milyard 332 milyon manat borcu var. İkinci cədvəldən aydın görsənir bu. Üçüncü yerdə Azərbaycan dəmir yollarıdır. 1 milyarddan artıq borcu var. Sonra Bakı metropoliteni gəlir 426 milyon, Azərişığın 330 milyon, Azərkosmosun 308 milyon, Azalın 208 milyon, Təmiz Şəhərin 161 milyon və cədvəldən göründüyü kimi digər şirkətlərin də dövlət borcları mövcuddur. Və üçüncü cədvəldən göründüyü kimi bu borclar ümumi olaraq, toplam olaraq məcmu kimi 26,6 milyard manat və yaxud 15,6 milyard dollar həcmindədir. Əlbəttə, burada bir sual çıxır meydanında. Bəs belə deyim, indi Azərsu, Azərenerjini qoysaq bir kənara. Dövlətin əsas şirkəti olan, ən gəlirli yeri olan SOCAR-ın niyə görə bu qədər borcu var və gəlirləri hara gedir? İndi ola bilər, onlar bunun izahatını versinlər, bunun strukturunu izah etsinlər. Amma ki, orada olan korrupsiya göstərir ki, o pullar yiyilir, pullar dağıdılır. Və indi ola bilər, bunların kapital yatırımı var Türkiyənin ərazisində, ayrı-ayrı yerlərdə də yanacaq doldurma stansiyaları var, nə bilim, başqa müəssisələr ola bilər olmuş olsun. Ancaq bu borc Azərbaycan hökumətinin üzərindədir. Biz dəqiq bilirik ki, SOCAR qeyri-effektiv idarə olunur. Azərbaycan iqtisadiyyatının lokomotivi olmalı.
şirkət Azərbaycanda dövlətdən artıq borc yaratmış bir şirkətdir. Ümumiyyətlə, mən neçə vaxt deyirəm ki, Rövnəq Abdullayev oradan qovmaq lazımdır. Amma qovaraq onun yerinə yeni adam gətirmək lazımdır, dələduz xarakteri. Məndə olan məlumata görə orada bir nəfər hazırlanır onun yerinədir. Rövnəq Abdullayev çox güman ki, gedəcək oradan. Amma bunu çıxardıb onun yerinə betərini gətirmək olmaz. Bunu düzələnə tərəf istiqamətləndirmək lazımdır. Məndə olan məlumata görə, indi adını çəkmirəm burada, amma indi arayış toplayıram hal-hazırda. Bu dəqiqə onun bir vitse-prezidenti var şirkətdə. Həmin şirkətdə vitse-prezident üçün hazırlanır o post. Və o vitse-prezident də məşhur qohumbazlardan biridir. Bütün qohum əqrəbəsini yığıb ora. Dağıtmaqla məşğullar bunlar Sokarı. Vitse-prezident olaraq dağıdır. Görün, bu Sokarın rəhbərliyinə gəlsə nə oyun çıxardacaq. İşçilər orada olan mənim məlumat mənbələrim deyir ki, biz Rövnəqin ölənlərinə rəhmət oxuyacaq o gəldikdən sonra. Ona görə də bizim bu tənqidlərimiz Azərbaycanda dövlət müəssisələrinə, xüsusən Sokar kimi strateji bir müəssisənin başında dələduzluq eləyən şəxslərin yox, dürüst adamların gətirilməsi lazımdır. Və bu adamları təəssüf olsun ki, mən də bu yaxınlarda o araşları ümumiləşdirib bir məlumat hazırlayacağım Sokarla bağlı və işte bu məsələni səsləndirərək. Yaxşı mütəxəssisləri işdən qovurlar, onlar bu xalçaltı savaşda, bu yırtıcılıq mübarizəsində ucuzlar, abırlı adamlar, bacarıqlı adamlar, intellektli adamlar. Təbii ki, ağıllı adam, sabahlı adam, bacarıqlı adam Azərbaycan neft şirkətini çökdürməyə qərar verə bilməz. Milyardlarla oğurluğu altından imza ata bilməz. Bir misal deyim də sizə, mənim bir dostum var, bir layihələndirmə şirkətində işləyir. Deyir, mənə bir iki il bundan qabaq danışıb bunu. Bir Sokardan bir layihə gətirdilər, mən o layihəni çəkdim. Mənə dedilər ki, sənə bu qədər pul verəcək. Misal üçün də bir nə rəqəm deyim, 30 min manatlıq bir layihə idi. Layihələndirmə mənə çəkdim. Mənə deyir, gətirdilər ki, sənə üçün fərqi var, hansı sənədə imza atmaq, deyim, təbii ki, var. Deyir, gətirdilər, hesab qoydular qarşıma, baxdım ki, 300 minlik hesab gətiriblər. Yəni, bir sıfırı artırıblar, əziyyət çəkmədən. 10 dəfə bahasına tərtib elədi, sənin neyvə lazım çək. Deyir, təbii ki, mən onun sənədin altına imza atmaqdan imtina etdim. Getdilər başqa yerdə kiməsə imza atdı. O hədiyyəni də verdim olaraq, heç bir qəpiyimiz də mənə lazım deyil. Yəni, Azərbaycan dövlətinin pulu belə dağıdılır. Bu yollarla dağıdılır. Mən dəqiq bilirəm ki, o bina harada tikilib, mən dəqiq bilirəm ki, o layihəni gətirən kim olub. Və bazarda deyir, hətta o layihəni mən xatirə 15 minə də, 20 minə də hazırlatdırardım. Böyük layihə idi, bina layihəsi idi. Sokarın qurumlarından biri üçün hazırlanırdı o layihə. Deyir, mənə 300 minlik sənə gətirilir, gözüm 4 oldu. Təbii ki, sənədə imzalamaqdan imtina edim və bu Azərbaycan dövlətinin pulu bax bu cür oğurluqlara gedir, bu cür oğurluqlara axır. Ölkədə sanki bir hüquq mühafizə orqanları yoxdur, elə bir ölkədə bu korrupsiya ilə qarşı mübarizə aparan qurumlar yoxdur, mövcud deyil. Hər şey rəvan gedir sanki. Ona görə də Sokarın da bu cür borcu var və bu cür borcu da olacaq. Axtarsaz Azərsuda da bu şeylər var, Azərişıqda da var, digər borclu şirkətlərdə də var. Bu cəmaatdan suyun da pulunu, işığın da pulunu, qızıl qazın da pulunu qışqırda-qışqırda alırlar. Nəyə görə bu şirkətlərin borcu olmalıdır? Nəyə görə borcu olmalıdır? Bunlar Azərbaycanın özünün malik olduğu ehtiyatları limitdən satırlar bu xalqa. BP bunlara 3 milyard kuba yaxın qazı helibəyə havayı verir. Bunlar bizə dünya qiymətindən baha satırlar, Türkiyədən baha satırlar, Gürcüstandan baha satırlar, ölkənin sahibi olduğumuz halda. Onunla belə burada bu tərəfdən də büdcədən oğrayırlar bunlar. Bunlar bu illərdə səhv eləmirəmsə 1 milyarda yaxın vəsait ayrılıb bunlara dotasiya formasında bu dövlət şirkətlərinə. Bu biabırçılıq buradadır. Mən istəyirəm bu 3-cü cədvəldə nümayiş elətdirəsiniz. Hələ bu azmış kimi bu xarici borcundan, dövlətin borcu ilə şirkətlərin borcundan əlavə bu yaxınlarda biz aşkarlamışıq ki, Azərbaycan hökumətinin daxili borclanması var 4.2 milyard manat həcmində. Bu da 2.4 milyard dollar eləyir. Ümumilikdə Azərbaycan dövlətinin borcu İndi sayarıqsa, 9 milyard, 25 milyard, bu da 27 milyard dollara yaxın borc var. Bu da ümumi daxili məhsulun əhəmiyyətli hissəsidir, 50%-ə yaxınıdır. Bizim rəsmi orqanların dediyi 17%, 19% deyil. Yəni, bunlar görün, hansı kafa ilə düşünürlər. Biz bahalı, ucuzlu kreditlər alıb, bahalı kreditlərlə bağlayacaq onu. Biz struktur tapa bilmirik. Biz borcun strukturu haqqında məlumat əldə edə bilmirik ki, bu 1.8 milyard pul ki, dövlət büdcəsindən ayrılıb, hansı borcların bağlanmasına sərf ediləcək bu pul? Hansı borclar bağlanacaq? Deyir ki, borcun həcmi 1% azalacaq ümumi daxili məhsulun həcminə görə. Qardaşım, neft fondundan atırsınız pulu büdcəyə, büdcəni şişirdirsiniz, təbii ki, borcun da ümumi daxili məhsulun içində faizi azalacaq. Bu borc qaytarmaq deyil ki.
Əvvəla, niyə görə borc götürürsünüz? Nəyə görə bu ölkəni borclandırırsınız? Sonra da bu borcuna başlayırsınız mübarizə aparmağa. Bu Azərbaycan vətəndaşının hər biri bu günləri 2100 dollar borcla doğulur. Digər neft ölkələrində, Qətərdə, Səudiyyədə, Birləşmiş Ərəb Əmirliyində vətəndaş doğulanda pulla doğulur, hesabına pul qoyulur. Azərbaycan vətəndaşı xəstəxanadan çıxmamış əlində borcla çıxır. Belə ölkə olar, belə hökumət olar. Belə idarəçilik olar. Hələ utanmadan da deyirlər ki, hər şey Azərbaycanda əladır, hər şey Azərbaycanda yaxşıdır. Baxın, neft fondu ilə bağlı tövsiyələr verdi prezident bu son müşavirədə. Və ilk dəfə idi ki, dedi ki, biz neft ehtiyatlarımızı qoruya bilmiş. Bu vaxtacan hökumət adından verilən hesabatda da deyilirdi ki, Azərbaycanda neft fondunun həcmi azalmayıb. Azalıb. Bu illər ərzində azalıb. Hə, onu düz deyirik, prezident bu dəfə düzəliş korrektə elədi ki, nitqində Azərbaycanda neft fondunu qoruyub saxlaya bilmişik. Amma neft fondunun idarə olunmasına bağlı verdiyi tövsiyədə az riskli yatırımlar edilməsi tövsiyə olundu. Az riskli ehtiyatlarla idarə olunması maliyyəmizin, bizim vəsaitlərin pulun artmamasına gətirib çıxarır. İngilis dilində bu istiqrazlar geri qayıdan vəsait deməkdir. Fixed come deyilir. Yəni ki, bu mütləq geri qayıdacaq. Az faizlə, az ehtiyat. Özü Azərbaycan da bunun, Azərbaycan pulları da bu istiqrazların ən təhlükəsinə qoyulur. Orada kateqoriyalar var. AA, AB, AC, BB qrupları var. Azərbaycan ən az gəlir gətirən, ən az riskli pullara qoyuruq. Baxın, Norveçlə mən həmişə neft fondumuzun fəaliyyətini müqayisə edirəm. Çünki məntiqlə biz Norveçlə müqayisə oluna bilərik. Norveçdə istiqrazlara, daha doğrusu səhmlərə 70%-nə yaxın ehtiyatlar qoyulur. Azərbaycanda bu rəqəm dəqiq olması üçün 12-13%-dir. 12-13% arasıdır. Əksinə, istiqrazlar, yəni daha az təhlükəli, az riskli yatırımlar Azərbaycanda 79%-dir. Norveçdə bu rəqəm 10%-in altındadır, 9%, 8%. Norveç pensiya fondu ötən ilin bir həftəsə ərzində, dekabr ayında bir həftə oldu, 14 milyard dollar pul qazandılar bunlar səhmlərdə olan faizlərin oynamasından. Ancaq ötən ilin 6 ay ərzində Norveç neft fondu Azərbaycan neft ehtiyatlarının həcmində pul qazanıb, 40 milyarddan artıq vəsait əldə edib. Çünki onlar maliyyənin idarə olunmasına düzgün qərar verirlər. Bizdə investisiya portfeli elə bölünüb ki, ya daşınmaz əmlakdadır, ya da sabit istiqrazlara yatırırlar. Yəni, bu cür dövlət idarə oluna bilməz. Bu cür idarəçilik Azərbaycanda qeyri-effektivliyə gətirir, çıxarır. Norveçdə qanun var ki, Norveç neft fondunun ehtiyatlarının büdcəyə transfer edilən vəsait dövlət büdcəsinin 4%-dən artıq ola bilməz. Azərbaycanda bu şey yoxdur, hədd yoxdur. Azərbaycanda zamanında 50%-dən artıq da transfer edilib, bu illəri 50%-dir. Azərbaycan dövlət büdcəsinə edilən transfer 50%-in altındadır. İllər ərzində 47%-də olub, 49%-də olub, 43%-də olub. Azərbaycanda hökumət pul qazana bilmir, gələcək nəsillərin cibinə girib pul uğrayır. Yəni, belə idarəçilik olmaz axı. Həmin bu müşavirədə maraqlı məsələlərdən biri də Mərkəzi Bankın sədrinin verdiyi hesabatı. Gördünüz də, prezident ona sual verir, o bilmir ki, Azərbaycanda depozitlərin hansı faizi manatla, hansı faizi dollarla saxlanır. Onun əvəzinə başqaları olur. Başqaları cavab verdi, Əmirov cavab verdi, prezidentin köməkçisi cavab verdi, iqtisadi məsələlər üzrə. O rəqəmləri səsləndirdi orada avtomatik. Yəni, adamlar kirəcləşiblər, bu adamlar 28 ildə bir adam bir vəzifədə oturur, bu kreslondan pütövləşib. Bu adam deyir, başqa bir rəqəm səsləndirir ki, qiymətli kağızlar bazarında biabırçılıqdır. Heç bir nəticə yoxdur. Məlumat verim, ictimaiyyət bilsin. Azərbaycanda 3 mərhələdən ibarət olan dövlət proqramı həyata keçirilib. Qiymətli kağızlar bazarının formalaşdırılması üçün. 3 mərhələnin 3-ünün də bir-birinə keçməsi üçün hesabatlar verilib ki, hər şey qaydasındadır. Elə Maliyyə Nazirinin özü də məsuliyyət daşıyır, Milli Bankın özünün rəhbəri də məsuliyyət daşıyır ki, nəyə görə bu qiymətli kağızlar bazarı Azərbaycanda formalaşa bilmir? Çünki Azərbaycanda monopoliya var, çünki Azərbaycanda özəlləşdirmə getmir, Azərbaycanda
qiymətli kağızların auksionu mövcud deyil. Azərbaycanda hüquq mühafizə orqanları Azərbaycan iş adamlarını nəzarətdə saxlayır. Bazarımız liberal deyil. Özəlləşdirmə hakimiyyətin nəzarəti altında həyata keçirilir. Monopoliya mövcuddur bazarda. Bütün bunlara görə Azərbaycanda qiymətli bazar, kağızlar bazarı formalaşa bilmir. Yaratmışlar maliyyə bazarlarına nəzarət palatası. Vurdular, atdılar qırağa. İndi yenə də səlahiyyəti qaytarıblar Milli Banka. Milli Bank bəyəm bu iqtisadi alətlərlə, maliyyə alətlərlə düzgün davranır. Həmin o bizim Milli Bankın rəhbəri devalvasiya dövründə 14-15-ci illərdə Azərbaycanda göyə sovrulan 10 milyard dollardan artıq vəsaitin məhv eləmiş adamdır. Onu orada saxlamaq olar. Mən bir cədvəl gətirmişəm. Baxın bu 4-cü cədvələ. Bu 4-cü cədvəldə bizim Milli Bankın illər üzrə, biz 13-cü ildən o tərəfə keçmədi, 13-cü ildən əvvəl o vəziyyət o cür olub. Azərbaycanda Milli Bank demək olar ki, iqtisadi fəaliyyətlə məşğul olmayıb, iqtisadi maliyyə alətləri ilə məşğul olmayıb. Baxın, bu cədvəldən göründüyü kimi, 13-cü ildə Milli Bankın bıraxdığı qiymətli kağızlar, notlar 47 milyon 900 min məbləğində olub. 14-cü il devalvasiya ilində cəmi 49 milyon 200 min məbləğində olub. 15-ci ildə ümumiyyətcə not bıraxmayıblar. 16-cı ildə 18 milyon cəmi manatlıq not bıraxılıb. Hə, 17-ci ildən bunlar başa düşüblər ki, maliyyə bazarlarında fəallığı təmin eləmək üçün burada manipulyasiyalar etmək lazımdır. Bazara pul emisiya eləmək lazımdır. Bazara pul çıxarmaq lazımdır. Qiymətli kağızlar çıxartmaq lazımdır. Notlar emisiya eləmək lazımdır. Hə, 17-ci ildən sonra bunlar başlayıblar işləməyə, ayılıblar. 25 il işləyəndən sonra Milli Bankın rəhbəri 17-ci ildə ayılıb ki, sən demə dünyada maliyyə alətləri, instrumentləri var imiş. Bunlardan istifadə edib bazarı qaldırmaq mümkündür. Hə, 18-ci ildə 867 milyon manatlıq, baxın, ha, fərqə baxın, 15-ci ildə 0 manat həcmində, 18-ci ildə 2-dən sonra 867 milyon manatlıq not istehsal edilib, daha doğrusu bazara emisiya edilib. Eyni ilə də 19-cu ildə 840 milyona yaxın not ixrac edilib, bazara dövriyə buraxılıb. 1 milyarda yaxın vəsait. Bu düzgündür bu cür idarəçilik. Bu cür idarəçilik alqışlıdır. İndi biz gözləyək ki, bunların hər bir məmuru 25 il formalaşsın, sonra başlasınlar işləməyə. Belə idarəçilik olar. Hələ utanmaz-utanmaz çıxırlar orada, özlərindən nələrsə qondarıb danışırlar. Bu, mənə elə gəlir ki, Azərbaycanda bütün sahələrdə, o həmin müşavirə də göstərdi ki, bütün sahələrdə çox ciddi problemlər var və bu problemlər də ancaq müşavirlərin keçirilməsi ilə həllini tapa bilməz. Azərbaycanda iqtisadiyyatın mən strukturu barədə dəfələrlə məlumat vermişəm ictimaiyyətə, ixracatın strukturu ilə bağlı. Bəli, indi prezidentimiz deyir ki, 6 milyardlıq müsbət tədiyə balansımız var, saldomuz var. 6 milyard dövriyəmizdən gəlir əldə etmişik. İxracatla ixalatın arasındakı fərq 6 milyard dollardır. Haqlıdır, amma gəlin baxaq görək, o 6 milyard haradan yaranıb? Azərbaycanın ixracatının 19 milyard dollardan artığı ixracatımızın içində olan əsasən neftdən əldə edilir. Yəni 17 milyard yarım dollar vəsait, 17 milyard dollar vəsait Azərbaycanda karbohidrogen ehtiyatlarının satılmasından onun bir hissəsi neftdir, bir hissəsi qazdır. 17.5 milyard dollar manat oradan gəlir. İndi bir anlığa gəlin düşünək. İndi bizi Ermənistanla müqayisə edirlər, o barədə də bəzi məlumatları verəcəm. 17 milyard yarım neftdən gəlir, cəmi milyard yarım dollar vəsaitə yaxın pul bizim digər məhsulların satılmasından əldə edirik. Bir anlığa düşünək, Azərbaycan Ermənistan kimi bir dövlətdir iqtisadi baxımdan, təbii şəraiti baxımdan. Biz ixracatımıza milyard yarım pulla 10 milyard dollarlıq idxalatımızı necə qarşılaya bilərik? Azərbaycanın daxili tələbatını ödəmək üçün 10 milyardlıq biz məhsul idxal edirik ölkəyə. Biz 8 milyard yarımı hardan götürərdik? Bu barədə Azərbaycanın yetkililəri cavab verirlər cəmiyyətə yoxsa yox? Bizim neftdən gələn gəlirlərimiz müqabilində Azərbaycan iqtisadiyyatına 150 milyard dollar pul yatızdırılıb. 150 milyard dollar. Bizi Ermənistanla müqayisə edirlər. Ermənistanın adam başına düşən ümumdaxili məhsulun həcmi ilə bizim ümumdaxili məhsulun həcmi arasında 300 dollar fərq var. Onlar adam başına 4200
ümumdaxili məhsul payı qazanırlar dollarla ekvivalentdə. Biz 4500 dollarıq. Yaxşı, biz 150 milyard pul yatızdırmışıq iqtisadiyyatımızı. Bizim fərqimiz bəyəm 300 dollar olmalıdır. Yəni, bu müqayisələr yanlış müqayisələrdir, qüsurlu müqayisələrdir. Və yaxud da bu Sosial Müdafiə Naziri çıxır, deyir ki, Azərbaycanda manatın alıcılıq qabiliyyətinə görə biz MDB ölkələr arasında ikinci. Yalan deyir, yanlış məlumatdır. Bu, Vüqar Qasımlının saxta hesablamasının nəticəsində ortaya çıxıb və bu həqiqətə əks elətdirmir. Nəyə görə əks elətdirmir? Çünki bu cür hesablamalar, qüsurlu hesablamalardır. Yəni, Azərbaycanda orta aylıq əmək haqqını götürüb dollara çevirirlər, sonra dolların alınan vəsaitin məbləğinə baxırlar, miqdarına baxırlar ki, Azərbaycan güyə istehlakçısı, MDB məkanı ölkələr istehlakçısından yaxşı yaşayır. Sual edirəm mən, Azərbaycan ət məhsullarını da, əksər hissəsini, süd məhsullarının da, yağ məhsullarının da, digər növ qənnadı məhsullarını və yaxud da ki, istehlak məhsullarını ölkəyə idxalatla yaşayır. Necə ola bilər biz Belarusdan, Ukraynadan, Rusiyadan, Gürcüstandan, bəzi hallarda Qazaxıstandan idxal elədiyimiz, yol xərci çəkdiyimiz, nəqliyyat xərcimiz olan, sonra iş muzd xərcimiz olan, gömrük xərcimiz olan, vergi xərcimiz olan, saxlanma ambar xərcimiz olan idxalatı həmin dövlətlərin, ixracatçı dövlətlərdən ucuz istehlak edir. Necə ola bilər bu? Yanlış məlumatdır. Hə, mən sizə bir hesablama deyim, o hesablaman necə ola bilər? Alman vətəndaşı, bizim orta aylıq əmək haqqımız, misal üçün, 250 avrodur. Biz 250 avroya Azərbaycanda, misal üçün, 100 kiloqram pomidor ala bilərik. Hə, Almaniya vətəndaşı həmin 100 kiloqram pomidoru almaq üçün 500 avro pul xərcləyər. Amma baxın, biz 250 avroya, 500 manata o pomidoru aldıqdan sonra bizim pulumuz tükənir, qutarır. Amma Alman vətəndaşının cibində 1600 minimum əmək haqqıdır. 1600 avro minimum əmək haqqıdır Almaniyada. 500 avro pomidoru xərclədikdən sonra 1100 avro cibində qalır. Mən sual edirəm bu hökumətin nümayəndələrinə ki, bu cəmaatı niyə bu saxta məlumatlarla aldadırsınız? Niyə bu səhvə yönəldirsiniz? Azərbaycanda necə ola bilər? Biz daxili istehlak bazarımızı ancaq yaxın və uzaq xaricdən gətirdiyimiz sənaye məhsulları, qida sənayesi məhsulları ilə təmin edirik. Necə ola bilər biz onlardan yaxşı yaşayaq? Onların əmək haqqısı ilə bizim əmək haqqımız arasında fərq ola bilər? İndi Ermənistanı göstərirlər. Orta illi əmək haqqına görə bizi çaşdırmasınlar. Bir ay, oktyabr ayını çıxardıblar oradan. Güya biz Ermənistandan yüksək maaş alırıq. Orta aylıq əmək haqqına baxın il boyu, 19-cu il boyu, Ermənistan vətəndaşının illi orta aylıq əmək haqqı 441 dollardır. Azərbaycan vətəndaşınki 414 dollardır. Bu, birincisi, Ermənistanla bizim müqayisəmiz qüsurudur. Ermənistan kimdir bizim müqayisə edirik soyla? Amma Azərbaycan hökuməti o qədər yıpranıb ki, o qədər yanlışa yuvarlanıb ki, hər detalında, hər gətirdiyi nümunədə yanlışa yuvarlanıb. İndi pensiya islahatı ilə bağlı bizə məlumat verir. Heç dərinə getmirəm. Bunlar yeni pensiya islahatları keçirirlər və bilirsiniz də, 3 uşağı olan analar 57 yaşından təqaüdə çıxa bilirdilər. Ləğv elədilər onu, qaldırdılar o rəqəmi 5-ə və hər bir uşağa görə bir il anaların analıq, yaşlılıq, qocalıq məzuniyyət pensiyasına, təqaüdünə çıxmasına razılıq verilib. İndi güya 61.6-dır yaş, amma bilmirlər ki, hər yarım ildən bir bu dəyişir bu rəqəm. Təxminən 27-ci ildə Azərbaycan qadınları biz hakimiyyətə gəlməsək təbii ki, 65 yaşında çıxacaqlar. Hətta 5 uşağı olan analar 60 yaşında çıxacaqlar təqaüdə. Amma dünənə qədər olan təqaüd qanunvericiliyində, pensiya qanunvericiliyində həmin yaş 57 idi, 3 uşağı tərbiyə eləmiş analar 57 yaşında təqaüdə çıxırdı. Bu hökumət nə edirsə Azərbaycan xalqının əleyhinə eləyir. Bu hökumət nə qərar versə Azərbaycan xalqının əleyhinə qərar verir. Bunların qəbul elədiyi dəyişikliklərə baxın, bir neçəsini oxuyacağam sizə, gülməli dəyişikliklərdir. Güya Azərbaycan xalqının xeyrinə bunlar pensiya islahatları həyata keçirirlər. Ana vəfat etdiyinə və s. səbəbdən 5 və daha çox uşaq növbəti nikah bağlanmadan təkbaşına 8 yaşına qədər böyüdən atalar üçün 5 il təqaüddən atırlar. Ata, kişi xeylağı 5 uşağı necə böyüdə bilər anasız 8 yaşına qədər? 5 uşaqdan gedir söhbət. Bu mümkün olmayan müddəada haldır. Bir 10 dənə belə hal göstərsələr mənə, mən deyərəm halaldır bunlara. Və yaxud yazırlar, 5 və daha çox uşağı övladlığa götürüb təkbaşına 8 yaşına can böyüdən atalar üçün 5 il. Maraqlıdır ki,
analar üçün bu müddəa tətbiq olunmur. Ana 5 uşağı böyüdə bilər. Azərbaycan xanımı o qədər qeyrət sahibidir, o qədər ailəsinin sahibidir ki, o 5 uşağı böyüdə bilər. Atanın fiziki baxımdan həm ailəsini dolandırsın, həm uşaqların qayğısını çəksin. Bu mümkün olmayan işdir. Analara tətbiq eləmirlər bu müddəanı. Atalara tətbiq eləyirlər. Təki Azərbaycan vətəndaşı bu pensiya qanunundan yararlanmasın. 5 və daha çox uşağı 8 yaşında da böyüdən qəyyum kişilər üçün. Yenə də qadınlar üçün yox. Bəs bunlar gender bərabərliyindən danışırlar. Bəs bunlar bizim qadınlara hörmətdən danışırlar. Bunlar bizim qadınların yüksək yerindən, mövqeyindən danışırlar. Budur bunların qanunvericiliyi. Budur bunların analara verdiyi qiymət. 5 dünənə qədər bəyənmədiyimiz Sovet hökumətində 3 uşaq dünyaya gətirən ana 55 yaşında çıxırdı təqaüdə. Bunlar 57-yə qaldırmışlar. İndi 57-ni qaldırırlar 60-a. Nədir bu? Bu belə qanunvericilik olur? Ailədən bir üzvünü itirmiş kişiyə 5 uşaq böyütdüyünə görə 5 il atırlar təqaüd yaşından. Qadına tətbiq eləmirlər bunu. Niyə? Qadınlarımızın nəyə əskiyidir bu kişilərimizdən? Ailədəki rolu nəyə aşağıdır kişilərimizdən? Hə, qadınlar bu yolda özünü fədakarcasına evladlarını əsir, bu uşaqları böyüdə bilərlər, onlara təqaüd 5 yaş aşağı verilə bilməz. Bu da Azərbaycan hökumətinin siması. Budur Sahil Babayevin və onu ora təyin eləmiş adamların Azərbaycan xalqına, qadınına münasibəti. Mən ona görə yüzlərlə belə misal çəkə bilərəm, indi təqaüdlə də bağlı gətirmişdim, indi bu vaxtımız çox getdi. Bu, bizim bu son müşavirəmiz bir neçə verişim söhbət mövzusudur. Orada çox detallar oldu. Amma mənim istəyim ondan ibarət ki, bu Azərbaycan hökuməti anlasın ki, bu cür virtual, bu cür yanlış, bu cür qeyri-dəqiq, irreal məlumatlarla cəmiyyəti aldada bilməz alternativlər var. Bilsinlər, onların oponentləri onları təqib eləyir. Hər addımlarına, hər gətirdikləri rəqəmə, hər dedikləri sözə biz mütləq əks argument, kontrargument qoyacaq. Ona görə deməmişdən qabaq düşünməlidirlər. Ki, biz nə deyə bilərik? Onlar deyirlər, dövlət borcu 15 milyarddır, biz mən deyirəm ki, 40 milyarda yaxındır. Dövlət borcu. Sübut da eləyə bilirəm. Rəqəmlərlə sübut eləyirəm bunu. Ona görə də Azərbaycanda bu manipulyasiya siyasətini dayandırmaq lazımdır. Real siyasətə keçmək lazımdır. Azərbaycan cəmiyyətinə real həyat bəxş eləmək lazımdır. Təqaüd yaşının endirilməsini düşünmədilər, uşaq pulunun verilməsini düşünmədilər, torpaqları azad etməyi düşünmədilər, ədalətli seçki keçirməyi düşünmədilər. Bunlar haqqında düşünərlərsə ölkədə bir faydalı bir şey ola bilər. Özlərinin dediyi islahata şahidlik eləyə bilərik. Əli bəy, dediyiniz kimi bu çox geniş mövzudur. İnşallah gələn həftələrdə bu mövzu ətrafında müzakirələrimizi davam etdirərik. Gəldiyiniz üçün təşəkkür edirəm. Çox sağ olun. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verişimizin bugünkü qonağı Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyev idi. Sağ olun, salamat qalın.